Düşmən hücumunun qarşısını alarkən döyüşdə Azərbaycan ordusunun daha 5 əskəri şəhid olub. Publikaz xəbər verir ki, bunu cəbhə bölgəsində jurnalistlərin suallarını cavablandıran Müdafiə Nazirinin müavini general-leytenant Kərim Vəliyev deyib. Şəhidlərimizin siyası Mayor Əhmədov Namiq Hacanoğlu, Mayor Novruzov Anar Gülverdioğlu, Gizir Zeynallı İlqar Ayazoğlu, Gizir Babayev Yaşar Vasifoğlu, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Əskər Mustafazadə Elçin Arifoğlu. General qeyd edib ki, düşmənin 100-ədək canlı qüvvəsi, çoxsaylı texnikası məhv edilib. Qeyd edək ki, bugünkü döyüşlər nəticəsində Azərbaycan ordusunda general-mayor Polad Həşimov və polkovnik İlqar Mirzəyev də qəhrəmancasına şəhid olub. Allah rəhmət eləsin.